Mehdi Səlimzadə adlı Göyçayın icra başçısı var. Özünə Göyçayın icra başçısı deyir və onun barəsində, belə deyim də, bir məlumat gəldi, daxil oldu ki, həmən bu Mehdi Səlimzadə ismarıc göndərib ki, Göyçayda blogerləri, bu bizlərə təbii ki, indi bunlar mənəviyyatsız, bu əxlaqsızlar, təbii ki, bizlərə indi söyüş söyən falan beş mekan deyirlər. Eb yox, düşmən üçün istənilən mübarizə labüddür və biz inqilab carçısıyıq və ölkədə hakimiyyəti dəyişmək üçün mübarizə aparırıq. Öndə gedən insanlarıq, bizim üçün təbii ki, belə deyim, 55 min cür söz deyəcəklər, şər atacaqlar, montaj, nə bilim, şantaj və s. və s. söyüş falan beş mekan arxamızca. Bu, okey. Həmən bu Mehdi Səlimzadə mesaj göndərir ki, bəs bu blogerləri, deməli, dəstəkləyən Göyçayda, nə bilim, həbs eləyəcəm, bir mobil adlı bir, belə deyim, qardaşımızın evini söktürüb ki, yəni sən onları dəstəkləyirsən, onların təbliğatını aparırsan. Mehdi Səlimzadə, məlumat daxil olub ki, sənin arvadın fahişədir. Bu, yəni, sənin üçün normal bir şeydir. Arvadın da fahişə olar sənin, çox güman ki, qızın varsa qızın fahişədir. Yəqin ki, sənin elə ümumiyyətcə bir çox fahişə qohum-əqrabaların var. Yəni, özünüz bilərsiniz, indi bu da bir biznesdir, uzan qazan şirkətində göstəriş vermisən, arvadın da işləyir, nə bilim, nəyin də işləyir, nə qayrı, nəyin yiyir. Belə məlumat gəlib, mən dəqiq bilmirəm sənin arvadın, yəni həyat yoldaşın doğrudan da bu işlə məşğuldur ya yox, mən bilmirəm. Amma məlumat gəlibsə, dəqiq məlumatdırsa, təbii ki, deməli, belədir. Və Mehdi Səlimzadə, Göyçayın icra başçısı, sən Fəxriyə Xəlafova ilə eşitdiyimə görə qohumsan. Nəsə bu qız al, oğlan ver, oğlan al, qız ver. Zatən bu hakimiyyətdə hamısı bir-birinə zəncir və zincir var idir ki, həm korrupsiyaları, həm qana əlləri batmaları, həm də ki, hakimiyyətdə qalmaq üçün bunlar... nə bilim, bir-birini öldürürlər, kəsirlər, doğururlar, nə var, neynirlər ki, yetər ki, ailə ilə qohum olsunlar. Normal bir şeydir, Allah xoşbəxt eləsin sizin üçün. Təbii ki, bu çox gözəl bir işdir. Amma sən unutma ki, həmən o Mehdi, Mehdi Cığaz, sən bu yeryüzündə olan kişi fahişəsisən. Sən doğrudan da mənəviyyatını, şərəfini, ailəni, nəyini satmış bir oğraşsan. Gördün, yəni məlumat gəlib, mən dəqiq bilmirəm, arvadım fahişədir yoxsa yox, görsən, təsdiq eləmirəm, iddia eləmirəm, belə gəlib, toxunmuram ki, arvadına yox, qızın obirsinə toxunmuram ki, yox, birbaşa sənin üzünə deyirəm ki, sən kişi döyüsən, sən kişinin fahişəsisən, aydın oldu, sən əslində plus 55-də çardım, sadəcə olaraq indi mən söhüşü zadı yığışdırmışam deyə. Yəni, bu tipli videoları belə açıb pas soxuram, ağzına verirəm. Yəni, belə şeylərdən danışıram. Çox o pis, biədəb söhüşlər, zadlar zaten mənim leksikonumda olmayıb, mənim üçün deyil. Amma bilginən ki, sən doğrudan da kişi fahişəsən. Bu, məncə, sənə birinci videoda yetərlidir. İkinci videoda isə sən Mehriban Əliyeva haqqında və Fəxriyə Xəlafovanın əslində səs yazım var. Ki, necə söymüsən, nə qarmısan, nə şantaj, montaj işlər eləmsən, nə inəmsən. Bunları saxlayaq, ağıllanmasan ikinci videoya. Bildin də, pastifədə qalın, bura çox maraqlıdır.